Dəyərli həmvətənlər, yenə olan qara cəmaatı oldu. Ziyan çəkənlər, zəhmətkeşlər, həbs olunan bir zavallı dönərçi. Bugün Diqlas Ticarət Mərkəzində o böyüklükdə yanğını törətməkdə məhz bir dönərçi günahkar bilinib, təqsirli bilinib və həbs olunubdur. Əslində nələr baş verir? Gerçəkləri bilmək istəyirsinizsə və bütün Azərbaycan xalqının doğrulardan xəbər tutmasını siz də istəyirsinizsə, bu videonu bəyənin, paylaşın, daha çox insan izləsin. Dəyərli həmvətənlər, bu Diqlas Ticarət Mərkəzi. Korrupsiyaya qarşı mübarizə idarəsinin rəis mavini Əli Nağıyevə məxsusdur. Bunu bir çox mənbələr təsdiq edir. Azərbaycan hökumət yönlü saytları xəbərlər yayılırlar ki, bu ticarət mərkəzi əslində Eldar Mahmudova keçmiş MTN nazirinə məxsusdur. Xeyr, əslində elə deyil. Bildiyiniz kimi, Eldar Mahmudov onsuz da vurulub, bütün imkanları əlindən alınıb, ona görə də deyil, hər şeyi onun üstünə yıxmağa çalışırlar. Amma hakimiyyətdə olan Korrupsiya Qarşı Mübarizə İdarəsinin rəis mavini Əli Nağıyevdir. Hansı ki, Korrupsiya Qarşı Beynəlxalq Araşdırmaçı jurnalistlər, beynəlxalq araşdırması jurnalistlər, bunu mən demirəm, bunu hər hansısa Azərbaycanlı demir. Bunu beynəlxalq media təsdiq eləyib ki, bu Əli Nağıyevin dünyanın dörd tərəfində 3 milyard dollara yaxın sərmayəsi, obyektləri, biznesləri var. Çexiyada, Avropanın müxtəlif ölkələrində, Böyük Britaniyada, Gürcüstanda, Avstraliyaya kimi gedib çıxıdır. Onsuz da bizim sərvətlərimizi bunlar talayırlar. Xalqa 5 manat verirlər, o 5 manat verdiyini də zülümlə verirlər, amma milyardlarını əlindən alırlar bu xalqın. Nəticədə ziyan çəkənlər kimlərdir? 100-dən çox həmən dükan sahibləri. Sahibləri də deyil, sadəcə orada kirayişin idilər. Kimisi 50 min, kimisi 100 min, kimisi 200 min ziyana düşübdür. Bunlar evlərinə 5 manat çörək aparırlar. Amma hökumət İlham Əliyevin idarə etdiyi mafiya qanunları ilə idarə etdiyi hökumət imkan vermir ki, zavallı cəmaat öz evinə, ailəsinə, boğazına gedib çörək apara bilsin. Hakimiyyət daxilində oliqarxlar arasında müharibə gedir. Bu müharibənin nəticəsində də belə yanğınlar törədilir. Dediyim kimi, ölkə mafiya qanunlarla idarə olunur. Mafiya qanunları necədir? Hər hansı bir qolu, güclü, zorlu, qoçu dəstələri və yaxud da ki, oliqarxlar kimin kimdən xoşu gəlmirsə, kimin kimdən düşmənçiliyi varsa, bir-birlərinin obyektlərinə hücumlar edirlər, basqınlar edirlər, yanğınlar törədirlər. Adamlar öldürürlər, sui-qəsdlər təşkil edirlər, çünki ölkə mafiya ilə idarə olunur və nəticədə xırda sahibkarlar əziyyət çəkirlər. Bu günləri baxdınız siz, videolara baxın. Fövqəladə Hallar Naziri adını qoymuş Kəmaləddin Heydarov. Əslində, fövqəladə hallara sahib çıxmaqdan, yiyə durmaqdan, bu problemləri aradan götürməkdən başqa əlindən hər bir iş gəlir. Gəlir, jurnalistlər sual verir ki, ona nə qədər işçi qüvvəsi cəlb olunubdur bura, nələr edilir, ediləcək. Fövqal nazir deyir ki, mənim hələ heç nədən xəbərim yoxdur. Neçə yanğın söndürən maşın cəlb olunubdur, saymamışam. Təsəvvür edirsiniz, bu adamın heç nədən xəbəri yoxdur. Ancaq işi, gücü, pul qazanmaqdır. Dəyərli həmvətənlər, deməyin ki, bu çörək verəndir. Bu çörək verən deyil, bu çörəyi alandır. Və bunun başında oturan İlham Əliyev də əsas günahkar. İlham Əliyev, sənin xəbərin yoxdurmu ki, sənin oliqarxların ətrafında olan tör-töküntü məmurların, nazirlərin nələrlə məşğuldur? Xalqı necə soyurlar və nəticədə belə qırğınlar, yanğınlar törədirlər? Hara baxırsan sən? Bu günləri yanğın söndürməyə gələn insanlar, hansı ki, yanğın söndürmə briqadası o qədər məhdud olub ki, orada işçilər kömək eləyibdir, yanğınları söndürüblər. Əslində, buna Fövqəladə Hallar Naziri Kəmaləddin Heydarov özü tapşırıq veribdir ki, yanğını geç söndürsünlər. Çünki həmən dükan sahiblərindən biri qeyd edir ki, əvvəlcə dönərxanada kiçik bir yanğın baş verdi, kiçik bir yanğın. Yanğın söndürənlər gəldilər, onu söndürdülər, tamamilə hər şey bitdi, getdi. Kiçik yanğın idi. Amma ondan sonra böyük bir yanğın törədildi. Əslində, günahkar bu hökumətdir. Mafiyalar arasında, hökumətdəki mafiyalar arasında müharibə gedir. Bu müharibədə isə əziyyət çəkən Azərbaycan xalqı olur. Dəyərli həmvətənlər, bu hökumət bizim başımızdan getmədikcə bu xalqa bu işgəncələr hələ də davam edəcəkdir. Hər kəsin qapısı döyülür. İndiyənə kimi siyasətə qarışmayanların belə qapısı döyülür. Vaxt gələcək İlham Əliyevin qapısı döyüləcəkdir. Ona görə də toparlanın. Və buradan mən səslənirəm həmən dükan sahiblərinə, kirayişinlərə, ziyan çəkənlərə. Gedin,
toplaşın, bir araya gəlin. Prezident aparatının qarşısında etiraz aksiyası keçirin. Əgər siz indidən etiraza başlamasanız, əgər siz indidən gedib haqlarınızı istəməsəniz, çəkdiyiniz ziyanları geri almağa çalışmasanız, inan ki, haqlarınız batacaqdır. Sizi yalandan aldadacaqlar və pulunuzu da qaytaran olmayacaqdır. Əziyyət çəkən siz olacaqsınız, sizin evinizə apardığınız o pul 5 manat aparmaq istədiyiniz övladlarınız ziyan çəkəcəkdir, borc içində, xərc içində qalacaqsınız. Ona görə də toparlaşın, toplu halında prezident aparatının qarşısında toplaşın, etiraz aksiyası keçirin, haqqınızı istəyin. Görün, ölkə nə gündədir, mafiya idarə edir bu ölkəni və həmən dükan sahibləri, xırda ticarətçilərin siğortası belə yoxdur. Bir ölkədə siğorta yoxdur, insanın malına, canına dəyər verilmir. O ölkədə nə inkişafdan danışırsan, İlham Əliyevsən.